Salam, hörmətli tamaşaçılar, dəyərli dostlar. Telestadion 7 ilin son verilişi. Ötən həftə keçirilmiş qarşılaşmalardan icmallar. Hal-hazırda həftənin olayı rubrikasının efir vaxtıdır. Futbolda bookmaker marağı. Rəvan Futbol Klubunun baş məşqçisi Kemal Alisbayçin istefasının əsil səbəbləri. Rəsmilərin açıqlaması həftənin olayında. İkinci yarıda növbəti həftə qarşılaşmaları üçün proqnozlar veriləcək. Trabzonspor Qalatasaray məğlub olmayacaq. Liverpoolun qələbə qazanacağını gözləyirəm. Sonuncu hissədə isə Cristiano Ronaldo'nun cərimə zərbələrinin sirri ilə tanış olacaq. Dünyanın ən yaxşı hücum triolarını tanıyacaqsınız. Telestadion 25 dekabr saat 21:30-da.